Sabirabadda Heydər Əliyev illiyi və 8 Noyabr zəfər günü ilə əlaqədar Tarixi zəfərimiz Heydər Əliyev siyasətinin təntənəsidir mövzusunda konfrans keçirilib. Əvvəlcə Ulu öndər Heydər Əliyevin və şəhidlərimizin xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Ulu öndər Heydər Əliyevin xilaskarlıq missiyası Azərbaycanı məhv olmaqdan və parçalanmaqdan xilas etdi. Azərbaycanın sosial-iqtisadi yüksəlişi ilə yanaşı, cəmiyyətin demokratik əsaslarla inkişafı üçün lazımi mühit yarandı. Ulu öndər Heydər Əliyevin siyasətini uğur bu davam etdirən Müzəffər Ali başkomandan İlham Əliyevin rəhbərliyi altında Dəmir yumruq əməliyyatının başlanmasından Azərbaycan əskərlərinin qəhrəmanlığı, mərdliyi, şücaəti nəticəsində Erməni ordusunun darmadağın edilməsindən və hərbi tarixinə qızıl hərflərlə qələbə yazılmasından bəhs edib. Hata vəsiyyətini ləyaqətlə yerinə yetirən prezident İlham Əliyev uzaqgörən siyasəti, düşünülmüş səyləri və müdriklik qərarları ilə müstəqil Azərbaycanı dinamik inkişaf yoluna çıxarıb. Azərbaycanın beynəlxalq və regional əmək aşığa böyük təəssüratlar verdiyi, mövcud olduğu regionda hadisələrin inkişaf istiqamətini müəyyən edən nüfuzlu bir dövlət kimi Dünya Birliyi tərəfindən qəbul alındığı diqqətə çatdırılıb.